Xoş gördük sizi, mənim əzizlərim və bugün sizinlə hörük şəklində bulka hazırlayırıq. Burada xəmir bir azacıq fərqli olacaq. Əlbəttə ki, əvvəlcədən onu əliyirik və onu oksigenlə zənginləşdiririk. Çünki bu bizə lazım olur həmişə. Nəyə görə? Xəmirimiz yaxşı maylansın deyənə. İndi bir çuxur açırıq unun içərisində. Və həmişəki kimi 38-40 dərəcə istiliyi olan südə əlavə edirik. Çörək pişirəndə su, şirniyyat pişirəndə süddən istifadə edirik. Duzu da əlavə edirik. Burada 2 xörək qaşığı şəkər tozumuz var. Fikir verin, hazırladığımız bulkaların şirinliyi az ola bilər. Siz istəyirsinizsə, ora daha çox şəkər əlavə edə bilərsiniz. 2 çay qaşığına yaxın, daha dəqiq olsaq 8 qram quru maya əlavə edirik və bunu yaxşıca qarışdırırıq. Ortalıqda bütün unu qatmadan qarışdırın ki, burada mayanız biraz çalışmağa başlasın. Bunu qoyaq bir qırağa. Bizim bugünkü fərqli deməli, reseptimiz nədən ibarətdir? Kəsmikdən. Kəsmiyi götürürük və onu mütləq süzgəcdən keçirdirik. Yəni ki, qaşıq yardımı ilə süzgəcin divarlarına sürtə-sürtə kəsmiyi keçirdirik. Süzgəcin o biri tərəfinə əlbəttə ki və belə bir qarışıq əmələ gəlir. Bunu niyə görə eləyirik? Ki, orada olan bütün yumrular əzilsin. Eyni ölçüdə olsun və biz xəmiri yoğuranda orada ağ-ağ parçalar görükməsin. Bura bir bütöv yumurta və digər yumurtanın ağını əlavə edərək xəmirimizi yoğuracağıq. Yumurta sarısını isə üzərinə çəkmək üçün saxladıq. Artıq hər şey əlavə etmişik. İstəyirsinizsə bura 2 xörək qaşığı yağ da əlavə edə bilərsiniz. Bu ya kərə yağı, ya duru yağ ola bilər. Amma kəsmək əlavə etdiyiniz üçün heç bir şeyə ehtiyac qalmır. Xəmiriniz o qədər yumuşaq, o qədər pufidik olacaq ki, özünüz də inanmayacaqsınız. Başlayırıq yoğurmağa. Gördüyünüz kimi xəmir çox da əlimizə yapışmır. Bunun da nəyin səbəbkarı olduğunu artıq başa düşdüyü bu kəsmikdir. Kəsmik xəmirimizi bir azacıq elə bil ki, bərk edir və yoğurduqca əlimizə yapışmır. Xəmir artıq qabdan, deməli, qaba yapışmayan vaxtı artıq onu masanın üstünə keçirdə bilərik və masanı yağlayırıq. Əgər, deməli, içərisinə yağ əlavə etməmişdirsə, bol yağlaya bilərsiniz. Yox, əgər içərisinə yağ əlavə etmişdirsə, sizə 20 qram yağ kifayətdir. Burada kərə yağından istifadə eləməyə məsləhət görürəm. Çünki fərqi var. İstəyirsiniz margarinlə yoğurun, istəyirsiniz kərə yağı ilə, görəcəksiniz fərqini. Bunu sizin öhdənizə buraxıram. Çox da danışmaq istəmirəm bu barədə. Kərə yağı ilə yoğurulan xəmir çox elastik, çox yumuşaq olur. Və burada elə bir nəticə əldə eləməlisiniz ki, xəmiriniz hamar olsun, parçalanmasın. Nə barədə? Baxın, yoğurduqca onu çevirəndə görürsünüz ki, orada belə elə bil ki, bir azacıq xəmir elə bil ki, hamar deyil, ipək kimi deyil. Buna da 8 dəqiqədən 10 dəqiqəyə qədər vaxtınız gedəcək. Yəni, məncə bütün suallarınıza cavab verdim Gülnar xanım. Gülnar xanım mənə çox kədərli bir zəng vurmuşdu və deyir ki, mənim bulkalarım alınmır. Demirəm ki, reseptiniz pisdir, amma məndə niyə alınmır mənə kömək eləyində? Baxın, bu mənim sizə köməyim. Gördünüz, yaxşıca yoğurdum 10 dəqiqə və qoydum qabın içinə. Heç qabı yağlamadım da. Çünki niyə? Masanı hər dəfə yağlayırdım və yoğururdum. Ağzını möhkəmcə örtürük və hava cərəyanı olmayan yerdə üstünü örtün, qoyun qalsın, maylansın. Fikir verin, elə bil parça-parçadır, amma yox. Bu, yaxşı qabarmış bir xəmirdir, görürsünüz. Görürsünüz nə qədər qabarıb, amma bizə bu qabarcıqlar lazım deyil. Niyə görə? Çünki o qabarcıqlarla
içərisində nə qədər çox qalsa, həmin bulkaları yeyəndən sonra sizin mədəniz turşuya bilər. Yəni ki, mədənizdə turşuluq əmələ gətirir bu qabarcıqlar və onları basırıq və bu halda deyirik ki, havasını çıxardırıq. Yəni, Gülnar xanım, bunu da nəzərə alın, yaxşıca onu qorxmadan əzişdirin, qoyun, havası çıxsın. Qorxmayın ki, sizin sonra bulkalarınız alınmayacaq. Məncə, alınmamasının səbəbi təkcə sizin onu az yoğurmağınızdadır. İnandırıram sizi, əgər bunu çox yoğursanız, alınacaq. Keçirdim masanın üstünə. İndi bunu 8 yerə böləcəyim. Böldüyümüz xəmirləri kündə halına gətiririk və artıq işimizə başlaya bilərik. Baxın, burada mənim 8 kündəm var və onlardan hər kündəni bölərək belə zolaqlar hazırlayırıq və gördüyünüz kimi irili, xırdalı bölüb bir-birinə hörərək cürəbəcür formalar əldə eləyə bilərsiniz. Bu artıq sizin fantaziyanızdan asılıdır. Onları alt-üst edərək görürsünüz, belə cürəbəcür hörüklər əldə olunur. Ya girdə bulkalar hazırlayın, ya hörük hazırlayın. Bu sizdən asılıdır. Yəni ki, bunu hazırlayan vaxtı qorxmayın. Xəmirinizə heç bir şey olmayacaq. Əlinizə çox yapışırsa, hətta bir azacıq masanın üstünə un da vura bilərsiniz. Yəni, çox yoxa, bir azacıq. Baxın, indi üçünü götürdüm, bir ucunu birləşdirdim və hörü elədim. Yəni ki, bundan qorxmaq lazım deyil. Bək sıxacaqsınız, boş sıxacaqsınız. Heç bir ziyanı yoxdur, Gülnar xanım. Alınacaq və qorxmağa da ehtiyacı yoxdur. Məsələn, burada birini 4 yerə böldüm. Yenə də belə zolaqlar kimi bururam, üst-üstə qoyuram. İndi hörüyü hörəcəyəm 4-dündən bu tərəfə və daha sonra da 4-dünü o bursu tərəfə. Yəni, ortalıqdan bir sağa və sola hörüyü hörürəm. Əsas odur ki, uclarını bərk birləşdirəsiniz. Yer mayası alanda sizin bu bulkalarınız yağlı olduğuna görə və yaxşı birləşdirmədiyinizə görə şişəcək və bir-birinə aralanacaqlar o yəni bərk sıxmamısınızsa uclarını. O dediyiniz o səliqəsizlik deyirdiniz ha. Həmin o səliqəsizlik olmasın deyənə yaxşıca sıxıb bağlamaq lazımdır. Daha sonra həmin bu zolaqları da eyni qalınlıqda eləmək lazımdır. Məndə gördüyünüz kimi eyni deyil. Niyə görə? Çünki fərqi nədir? O eyni olacaq ya eyni olmayacaq? Bunlar satışa getmir axı. Bunlar masanın üstünə gedir. Uşaqlarınız da onsuz da sevə-sevə bunu yiyəcəklər. Çünki ananın əli dəyib bura. Sevgi qatılıb bu pişirdiyiniz yeməyə. Elə deyilmi? Baxın, görürsünüz, indi mən sizə daha başqa bir hörüyü göstərmək istəyirəm. Burada da biri nazidir, biri qalındır. Nə olsun, olsun da. Əsas odur ki, tamı gözəl olsun. Və indi üçünü bu tərəfə hörəcəyəm. Üçünü isə o tərəfə hörəcəyəm. Onsuz da bu iş çox vaxt aparır. Siz onun üstündə əssəniz, yəni qalınlığı belə olsun, görüntüsü belə olsun deyərkən çox vaxtınız gedəcək və uşaqlarınıza daha az diqqət yetirə biləcəksiniz. Baxın, beləliklə cürəbəcür hörüklər hazırladıq və onları tavamıza yerləşdirdik. İndi heç olmasa yarım saat quyruq qalsın, yer mayası alsın. Üzərinə yumurta çəkmədik. Yer mayası alandan sonra yumurtanın üzərinə bir balaca süd əlavə eləyə bilərsiniz və ya su əlavə eləyə bilərsiniz və ya heç bir şey də əlavə etməsəz olar. Bulkalarınızın üzünü qəşəcə fırça ilə bərk basmadan yavaş-yavaş yumurtalayırıq. Kim şirin bulka istəyirsə, o başdan sizə dedim ki, mən 2 xörək qaşığı bura şəkər tozu əlavə elədim. Siz 4 əlavə eləyə bilərsiniz. Bu da kifayət olacaq. Nəyə təsir eləyə bilər şirininin çoxluğu? Xəmiriniz biraz gec mayalana bilər. 180 dərəcəlik sobada 20 dəqiqəyə bişdi mənim bulkalarım. Fərqlidir vaxtı fikir versəniz. Niyə görə? Çünki kəsmi bulkaları tez elə bil ki, əlim yanır.
tez qabardır və daha tez qızarırlar onlar, daha tez bişirlər. Bəzi bulqaların üstünə küncüt səpmişdim, bəzilərinin üstünə şəkər tozu. Bu da bulqanı bir az şirinləşdirmək üçün başqa bir yoldur. Beləliklə bulqalarınızı pişirin, nuşucanlıqla yeyin, baxın nə qədər yumuşaqdırlar, fikir verin. Kəsmikli bulqalar, gördüyünüz kimi ora az miqdarda kəsmik əlavə eləmişdim. 2-3 gün yup yumuşaq qalır, onu da necə deyirlər, altını cızmaq istəyirəm. Videodan xoşunuz gəldi, xoşunuz gəldisə paylaşın. Kanaldan xoşunuz gəldisə abunə olun və fikrinizi yazın. Gülnar xanım sizə isə uğurlar arzulayıram. Nə sualınız olsa yenə də zəng vurun, cavab verərəm. Hələlik isə sağ olun, sağlıqla qalın. Ruzu bərəkətiniz bol olsun, canınız sağlam olsun. Xudahafiz.